İzlediğimiz filmlerde kompüter effektlerinden tez-tez istifadə olunsa da, bəzi rejissorlar ve aktyorlar real çekilen sahnelere de imza atırlar. Sizi təcrübləndirəcək bu film sahnelerinin bir qismiyle tanış olun. Tom Cruise'un çekildiği bir çox action sahnelerinde dublyordan istifadə etmediğini yəqin ki bilirsiniz. Belə ki, Çetin Tapşırıq filmler silsiləsinin 5-ci hissəsi baş qəhrəmanın havaya qalxmaqda olan təyyarənin üzərinə çıxması ilə başlayır. Tom Cruise bu epizodu məhz real olaraq öz həyata keçirir. Bunun üçün aktyoru təyyarıya bağlayırlar və gözlərinə qoruyucu linza taxırlar. Təsəvvür edirsiniz, havada olarkən ona bir quş və yaxud hər hansı bir cisim çırpılsaydı, böyük ehtimal həyatını itirə bilərdi. Tom Cruise'un etdiyi bu çılğınlıq sözün əsl mənasında kino üçün bir fədakarlıq idi. Kifayət qədər məşhur olan başlanğıc filmini demək olar ki, izləməyən çox az adam var. Ekran əsərindəki Arthur obrazının cazibə qüvvəsi olmayan bir mühitə düşdüyü epizodu hər kəs xatırlayır. Filmlərinin bir çox səhnəsini real olaraq çəkməyə üstünlüyü verən Christopher Nolan bu səhnədə də kompüter effektlərindən istifadə etmir. Nolana sırf bu özəlliyinə görə belə dünyanın ən yaxşı rejissorlarındandır deyə bilərik. Bu gördüyünüz otel foyesi fırlanan bir silindirin içərisində yenidən inşa edilir və aktyorlar da ipə bağlanaraq havadan asılı saxlanır. Yerin cazibə qüvvəsi dəyişdikcə silindiri fırladırlar. Beləcə cazibə qüvvəsi olmayan bu mükəmməl atmosfer əldə edilir. Filmdə cəmi 30 saniyə yer alan bu səhnə üçün aktyor Joseph Gordon-Levitt 3 həftə məşq edir. Hörümçək Adam filmlər silsiləsinin 1-ci hissəsində Peter Parker'in super güclərini kəşf etdiyi səhnəni hər kəs sevərək izləyib. Ən çox xatırlananlardan olan bu epizod ilk baxışdan kompüter effektinə bənzəyə bilər. Amma aktyor Tobey Maguire bunu real olaraq edir. Belə ki, sininin yapışması üçün onun əlinə yapışqan çəkilir. Beləcə aktyor və çəkiliş heyəti xeyli vaxt sərf etdikdən sonra bu gördüyünüz səhnəni real olaraq həyata keçirməyə nail olur. İzləyənlər Təmiz Ağlın Əbədi Parıltısı filmində Jim Carrey'nin uşaq kimi göründüyü səhnələri artıq hatırladı. Bu epizodlar kompüter effektindən istifadə olunmadan, düzgün bucaq altında və fərqli bir dizaynla tərtib edilərək real çəkilir. Belə ki, arxada gördüyünüz bütün əşyalar normaldan bir neçə dəfə böyük şəkildə düzəldilir. Bu səbəblə də Jim Carrey çox balaca görünür. Bu kino ki var, çox qəliz məsələdir. Bax, belə kinomanlar, daim filmləri izləməkdə olun.